Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Dünən Facebook-da canlı yayıma çıxaraq jurnalistlərin suallarını cavablandıran Ermənistan başnaziri Nikol Paşinyan bildirib ki, Azərbaycan və Ermənistan bir-birlərinin ərazi bütövlüyünü 1991-ci ildə müstəqil dövlətlər birliyinin təşkili zamanı qarşılıqlı sürətdə tanıyıblar. O, canlı yayım zamanı çıxış edərkən deyib ki, həmin dövrdə Dağlıq Qarabağ məsələsi var idi ancaq ərazi problemi deyildi. Paşinyan bildirib ki, Dağlıq Qarabağ məsələsi hüquqi məsələdir və əraziyə aidiyyatı yoxdur. Paşinyanın sözlərinə görə sərhədlərin müəyyən olunması və Dağlıq Qarabağ problemi müxtəlif müzakirə metodları tələb edən ayrı-ayrı mövzulardır. Çərşənbə axşamı ABŞ Dövlət Departamenti qarşıda duran Demokratiya Samitinin iştirakçılarının rəsmi siyasını dərc edib. Turanın Vaşinqton müxbirinin verdiyi məlumata görə dəvət edilmiş 110 ölkə arasında Azərbaycanın adı yoxdur. Bir neçə həftə əvvəl Kivdə yayılmış ilkin siyahı ilə müqayisədə Tayvan, Tavalu, Serbiya və Kosova yeganə əlavələrdir. Gözlənildiyi kimi Türkiyə, Rusiya yekun siyahıya daxil edilməyib. Cənubi Qafqaz ölkələrindən isə siyahıda Gürcüstan və Ermənistanın adı var. 9-10 dekabr tarixlərində keçiriləcək samit iştirakçılarının demokratiyanı daha da gücləndirməyə və sabitləşdirməyə, sadiq olan tərəfdaşların geniş birliyini yaratmağa yönəlmiş addımlar atacaq. Zaqatalada bələdiyyə sədri haqda cinayət işi açılıb. Zaqatala prokurorluğundan verilən məlumata görə rayonun Bəhmətli kənd bələdiyyəsinin sədrinin qanunsuz hərəkətləri barədə rayon prokurorluğuna müraciətləri olunub. Aparılan araşdırmalarla bələdiyyə sədri Həsrət Musayevin öz vəzifə səlahiyyətlərindən sui-istifadə edərək 2018-2021-ci illər ərzində ümumilikdə 13.856 manat məbləğində bələdiyyə vəsaitini mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Zaqatala rayon prokurorluğunda Cinayət Məcəlləsinin 308.1, 313, 179.2.4-cü maddələri ilə cinayət işi açılıb. Hazırda cinayət işi üzrə istintaq davam etdirilir. Kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun keçmiş rəhbəri Vüqar Səfərlinin cinayət işi üzrə məhkəmə prosesi davam edir. Dünən keçirilən məhkəmə prosesində şahidlər dindirilib. Fondda 2014-cü ildə aparıcı məsləhətçi kimi çalışmış, tender komissiyasının üzvü olmuş Samir Mustafayev ifadə verib. O bildirib ki, fondda rəsmi yazışmaların, hesabatların hazırlanması ilə məşğul olub, eyni zamanda mətbuat xidməti funksiyasını da yerinə yetirib. Şahid fondun icraçı direktoru Vüqar Səfərli olsa da bilavasitə rəhbərliyin Əli Həsanov tərəfindən həyata keçirildiyini bildirib. Mustafayev bildirib ki, fondda müşahidə şurası var idi. Müşahidə şurasının iclaslarında qəbul edilən qərarlar əvvəlcədən razılaşdırılırdı. Sadəcə, iclasda müzakirəyə çıxarılır və qəbul edilirdi. 2017-ci ilə qədər fondda tender komissiyasının olmadığını bildirən şahid əlavə edib ki, tələb qoyulandan sonra bu komissiya formalaşdırıldı və 5 nəfər tərkib üzv seçildi. Onlardan biri də o idi. Mustafayev bildirib ki, tender qanunvericiliyinə formal əməl olunurdu. Tender keçirilməsi haqda elan verilirdi, lakin başqa işlər görülürdü. O deyib ki, elə bir tender yox idi ki, kağız üzərində yazılsın, lakin həyata keçirilməsin. Amma tenderlərdə qalib əvvəlcədən razılaşdırılırdı. Yəni, iclaslar keçirilsə də orada təkliflərlə bağlı zərflərə baxılmırdı, araşdırma aparılmırdı. Növbəti məhkəmə prosesi noyabrın 25-də davam edəcək.
8 noyabr zəfər günü ilə bağlı imzalanmış amnistiya aktının tətbiqinə başlanılıb. Bəs indiyənə qədər nə qədər məhkum azadlığına qovuşub? Baş prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsinə rəisi 3-cü dərəcəli dövlət ədliyyə müşaviri Elnur Musayev bildirib ki, amnistiya aktı artıq 1500-ə yaxın məhkum barəsində tətbiq edilib. O bildirib ki, amnistiya aktının tətbiq olunduğu şəxslərin 70% cəza çəkmə müəssisələrinin, 18% məntəqə tipli cəza çəkmə müəssisələri, qalan hissəsi isə probasiya xidmətinin payına düşür. Elnur Musayevin sözlərinə görə cəza çəkmə müəssisələrinə və cəzanı icra edən qurumlara gəldikdə amnistiyanın tətbiq olunduğu qadın və kişilərin göstəricisi tərs mütənasibdir. Amnistiya aktını məhkum qadınlar barəsində 75-25% nisbətində əsasən proporsiya orqanları tətbiq edirsə, kişilər barəsində amnistiya aktını tam əks nisbətdə və əsasən cəza çəkmə qurumları tətbiq edir. Azərbaycan Dəmir Yollarının maliyyə hesabatı açıqlanıb. Məlum olub ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti 2020-ci ili 516 milyon 187 min manat xalis zərərlə başa vurub. Bu isə ötən illə müqayisədə 2,3% çoxdur. Son nəticədə Səhmdar Cəmiyyətin yığılmış zərəri 30,4% artaraq 2 milyard 212 milyon 434 min manat olub. Ötən il isə Azərbaycan Dəmir Yollarının əməliyyat gəlirləri 422 milyon 299 min manat, əməliyyat xərcləri isə 514 milyon 323 min manat, digər xərclər 423 milyon 133 min manat, mənfəət vergisi ödəmələri isə 1,3 milyon manat təşkil edib. Bu il yanvarın 1-nə Azərbaycan Dəmir Yollarının aktivləri 5 milyard 145 milyon 520 9 min manat olub ki, bu da 1 il əvvəllə nisbətən 5,95% çoxdur. Bunun 4 milyard 503 milyon 787 min manatı qurumun əmlak, tikili və avadanlıqlarının dəyəridir. 2020-ci ildə bu rəqəm 9,1% artıb. Dövlətə məxsus olan Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin hesabat dövründə cəmiyyətin öhdəlikləri 0,6% artaraq 2 milyard 995 milyon 632 min manata, balans kapitalı isə 14,5% artaraq 2 milyard 149 milyon 897 min manata, eyni zamanda nizamnamə kapitalı 12,4% artaraq 906 milyon 62 min manata çatıb. Və sonda noyabrın 25-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında yağış yağacaq, gündüz tədricən kəsiləcək. Güclü şimal-qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5-7, gündüz 7-10, Bakıda gecə 5-7, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 773 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycanın rayonlarında da arabir yağış yağacaq, bəzi yerlərdə qar yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə intensiv olacaq. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi gecə və səhər arabir güclənəcək. Havanın temperaturu gecə 2-6, gündüz 7-12 dərəcə isti, dağlarda gecə 3-6 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.